Festivinin üçümüz verilişinin daimi izleyicileri ve yeniden de gün fırlandı. 24 saat geçti. Hemen dakika geldiyse üçümüz verilişi efirde. Selamlaşma. Akşamınız hayır. Aha. Akşamınız hayır olsun değerli dostlar. Sese değer vermediğim için bu vaziyette değil. Açık deyim dün biraz çok boğazım böyle. Danıştım. Ahırda ümumiyyətlə oturdu. Aha. Akşam eve gittim. Evde biraz sese qulluq. Sese qulluq soyuq yemekten zaten böyle bir şey. Ama yine de hayır olmadı. Ya gazdağız gelmiyor. Gazdağız gelmiyor. Ben çok özür istedim ama yine de canlı efirde olmalıyım. Ona göre de bu günleri bak bu vəziyyətdə olacağım. Siz gelin benim günleri biraz üzülü hesab edersiniz. Çalışacağım ki bugün danışmayın. Çünkü bilirim ki Ülvü neyi var menden mırtlaşacak. Sen kardeşim burada diye seninle mırtlaşmak ne de. Mırtlaşmak ne de ki ay aksakta. Ama şimdi bir şey eve salma ki deysen bağışlayın canlı yayında. Biz efirde neler görmemişik burada. Kardeşim burada meyit kim uzanır? Ne bileyim, məcid burada döşeğin üstünde oturur. Yani burada ne istiyorsan olur. Ona göre tam rahat ol. Ve aziz tamaşaçılar bir daha hamınızı salamlayırıq. Bizim için farkı yoktur. Biz xeste de olsa, sesimiz de batsa, bizim keyfimiz olmasa da gelirik buraya. Elə ki efirimiz başladı. Bizim bütün hislerimiz, o ki bütün negativlerimiz hamısı gedir ve başlayırıq pozitif. Çünkü size de pozitif ötürdük ki, akşamınız daha da maraqlı, daha da pozitif geçsin. Mən bir sual verim. Ne baksa da efirde belə vəziyyətdə olan apardı görmüsən? Belə vəziyyətdə? Bu mənim vəziyyətimdir. Bu səs bir başa çıxmır. Açığı yox. Ha, görsən yeniliyirəm. Yeniliyirəm. Əziz dostlar, bak, mən seriallarda da yeniliyirəm. Çox sevirəm. Bak, aparıcı olmasaq da, indi hər nəsə, aparıcı olaraq da bir yenilik olaraq, səsimin bu vəziyyətində aparıcılıq eləyəcək də bugün. Neyiniyə? Səs batsa da, bal. Əladır, əladır. Qoy sən belə də görsünlər. Eyb yox, məcid yoxdur. Məcid bu günləri biraz sabah olacaq məcid. Dünən çox danışdı deyə. Çox danışdı, çox danışdı. Çox susdu, çox oturdu ona görə də bax. O qədər sər söhbət elədi ki. Əziz tamaşaçılar, hər gün olduğu kimi sizi də unutmamışıq. Sizin üçün də mövzu fikirləşmişik. İstəyirik ki, siz də bizim efirimizə qoşulasınız, yazasınız, maraqlı fikirlər göndərəsiniz ki, biz onlardan maraqlı fikirlər çıxardaq burada. Deyək güləy və daha da zarafatlı, daha da bol gülüşlü, yumorlu bir efirimiz olsun. Və sizin üçün belə bir mövzu fikirləşmişik. Daha doğrusu sual fikirləşmişik. Onun haqqında, bax aşağıda görürsünüz, 055-222-20-47. Gözləm görmürək, asaqqa, qoca alamayam. Görürsən oradakı rəqəm? 222-20-47-055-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 5
haqqında, sual haqqında fikirlərinizi yaza bilərsiniz. Deməli, sizin üçün belə bir mövzu qoyuruq. Əgər axırıncı yeməyiniz olsa, axırıncı əlinizdə qalan hansısa bir məhsul olsa, şov biznes nümayəndələrindən hansı ilə onun bir belə parçasını da bölüşməzsiniz? Aha. Yəni, bu boydasını da kəsib verməzsən ona ki, sütləmirəm, yemirəm. Məsəl üçün. Məsəl üçün birinci böyüdən başlayarlar. Biz həmişə ağsaqqallara yol vermişik, buyur. Səsi olmayanlardan. Misal üçün. Özüm. Səsim yoxdur. Özün-özündən bölüşmək. Özüm-özündən. Yox, bölüşməyəm. Elə bir şov əhli, belə deyək də, bizim ətrafımızda elə bir adam yoxdur ki, mən ondan bölüşməyə bilmərəm. Elə bir münasibətim, pozulmuş münasibətim yoxdur. Amma özünə parmağını basırdı, bəlkə o da mənlə bölüşməyəcək. Ola bilər. O daha maraqlı variantdır. Yəni, birinci soruşmaq lazımdır ki, o səninlə bölər, yoxsa yox? Sən mə, aysa o. Birinci o soruşmaq. Ortada yemək var, qabaqda da iki nəfərdir. İndi kim mənlə bölüşməyəcək? Ümumiyyətlə, bizim şov biznes nümayəndələr elədir ki, onun istəsirək sənlə soruşmazlar. Onu götürüb yiyinlər. Ona görə də mən şov biznesi özüm adə eləm. Bəli, şov biznes deyəndə ki, bizdə olsa şov biznes demək olar, o dərəcədə də yoxdur ki, bizdə ancaq ya şov var, ya biznes var. İkisi bir yerdə yoxdur. Və bu günləri bizim dəyərli ansamblımız yenə də buradadır.
Ramin, bu səslə də təqdim eləyə olarım, ne olar? Buradan, hə. Yaxşı. Qəbuldur sizə bu səslə də təqdim eləsiniz. Niyə də yox. Ne olar ki? İfa eləyirsiniz, yoxsa belə deyim, səsim çıxacaq. Ruslan Hikmət oğlu sintezatorda, bax, ən fərqli geyinən, kəsbüsün, qastır, qəşə, xod duyub. Ata dünən zəngilə dedim ki, nə yaxşı adımı çəkdin. Çocuğu qəşə, qəşə. Bir əmin gör, ya, arada bir əmin gör. Məhəmməd qardaşımız klarnetdə, qəşə ifa eləyirəm. Bizim çox dəyərli gənc sənətçimizdir, deyərdim. Həqiqətən sənətkarlığa gedən yoldadır. Bizim Şəmsi Maştağalının tələbəsidirsə, bu başqa cür ola bilməz. Belə bəri başdan deyim ki, Uğur 2.8 update olunmaz. İOS ansamblinə yeni qoşulmuş Gül Məhəmməd qardaşımızdır Qarmonda. Qardaşım, inşallah, yəni bu günlər... Qardaşım tam qoşulmayıb hələ də. Yoldadır. Nə olur, nəsə bir problem var, nəsə verim, keyfim yoxdur. Taksiyə mincə, taksiyə mincə. Burada ol, yaxşı. Və Nəzir qardaşımız nağarada olacaq. Qoşa nağarada mən sənə deyim. Nəhayət ki, bugün qoşa nağaramız var. Nağaranın tütü gəlib, prokatdan qaytardın, yoxsa nətər ol, qardaşın qaytardın. Toy yoxdur ona görə. Bugün bu oğlan toy yoxdur. Ama yoktu, ha. Ama belə əjdaha Riyad qardaşımız neydi bayaqlar dedim ben ona elə. O kadar öyrəşib ki onu da bir dana delirdi. Yok, o biri səsə vurdu. Ha, o biri səsə vurdu, eşitmə. Var, var, buradadır. O da var. Yalandandır. O da var. Konserva bankası özüdür. Və əziz tamaşaçılar, bu günləri təbii ki bizim bir qonağımız da var. Dəyərli dostumuz var. Bu günləri biraz elə bir interval olacaq ki, səs barəsində Ramin inanmıram ki, o gələndən sonra danışa. Özə elə bir qonaqdır ki, səsi həm vokalı möhtəşəmdir. Yəni, bilməyəm, onu yaqın bilə-bilə dəvət elədir ki, mənim bu səsimə tam antipod olsun. Bəli, eləmək lazımdır. Amma deyirəm, bir dənə belə bir şey deyilmək olar. Gəlsin, o bəlkə də o səs məşğələlərinə bugün sənin səsini düzəldə bildi. Xarab eləyə, qurtalayıb xarab eləyə. Qadanam, dəymə. Qurtalayıb xarab eləyə. Ya, ya, bəlkə düzəldə bildi də, bəlkə kömək eləyə bildi. Dəvət elə. Ola bilər. Bizim dəyərli dostumuz bu günləri buradadır. Bizim əməkdar artistimiz buradadır. Gözəl sənətçimiz buradadır. Elə öz ifası ilə istəyirəm onu dəvət eləyim bura. Xeyyam Mustafazadə gəlir. Xoş gəlmişsən, ay xəyyam. Çox sağ ol, Ümmi qardaşım. Çox sağ ol, Ramin qardaşım, dəvətiniz üçün. Görsən, xəyyam, bax, sənin yanında danışmaq mənim elə bir bilə-bilə edir, biləri. Yəni ki, xəyyam gəlsin. Biz reklamlara çıxacaq bir gün. Mütləq. Çıxacaqsa, bir haradasa, bir 5 dəqiqəri olsa, yəni səs telləri düzəldə bilərəm. Mən sənə deyirəm ki, bunda var da o. İnşallah. Reklam az qalıb. Alınacaq. Bir də prosto da şeydir, bu inamarka da öyle. Yox, bizimki elə. Çönələrdən dədə baba yolu bunu neynə sən ondan elə. Nə ki, güncül olsa, heç onu beynici qutara bilək. Onsuz da elə inamarka olsa nəsə əlavə şey lazım. Beyin lazım. Mexanika qanırıb düzəldəcək. İzolentlə. Aç örgünü salırsan, bir dənə vurursan, xarç düzəldi orada. Xəyyam, xoş gəlmişsən. Sən burada görməyi bizim üçün çox xoşdur. Mənim əvvəlki verilişimdə də qonaq olmuşdun. O veriliş də çox maraqlı keçmişdi və bu günlərdə inanırıq ki, çox maraqlı bir veriliş keçirəcək söhbətlərimiz, oyunlarımız. Daha da pozitiv. Yəni, əslində, bir dənə sənə bir sir deyim də. Bizim verilişimiz yumoristik verilişdir deyə. O günləri qonaqları müzakirə edəndə deyirdilər ki, biz qayyam çox ciddidir. Qayyam belə... Ardasa. Sizcə maraqlıdır, nə bəyim. Deyirəm, siz onun o içindəki biraz duzu var. Ona bir dənə toxunasan, gör o duz nə edir buranı. Ümumiyyətlə, incə sənəti bitirənlər, mən özüm... Bəli, incə sənəti bitirmişəm, bilirəm. Musiqili teatr aktorluq fakültəsini bitirmişəm deyə. Yəni, orada bütün müəllimləri... Buradan salamlayıram, hamısı var olsunlar deyirik. Ülvi də böyrəm ki, sənəti bitirib. Bəli, bəli, bütün müəllimləri salam. Ramin.
Ramin Akademiyen bitirir, benim başım bırak. Kino Akademiyen. Ramin'dir, Robert De Niro'yla yani sohbet edilirlerdi. Robert De Niro haber göndermelidir ki, Ramin gelsin oran. Yani böyle bir fikir. Uzatmayın, Robert De Niro dünen olup. Bizim sualımız var ki, siz yemeğiniz, ahırınızı dikeniniz belə demeyin. Ahırınızı dikeniz demeyin. Bugünlük ahırınızı dikeniz olsa, çünkü bir nefer yazıb ki, mən hala ahırınızı dikeni yememişim. Bu günü axırıncı yemez, stolda bir axırıncı yemeği olsun. Onu hansı show business adamından bölüşməzdiniz? Bölüşməzdiniz. Bölüşməzdiniz. İlkə də verməzdiniz onu. Vermir. Deyərdin, get. Get. Pis səs rejissoruna. Pis səs rejissoruna. Hə, pis səs rejissoruna. Hə, yaxşı. Show business nümayəndəsi doğru axı. Bəli, kimin nümayəndəsidir? Qaçırsan söhbətdən, onu başa düşürük. Hə, yaxşı çıxıb. Amma show business deyə söhbət. Konkret adam demeyeceksin bilir. Ama ben şahsen, Adalet Şükürov'la görüşmərəm. Niye? Çünkü onun ihtiyacı yoktu ona. Maşallah. Yani adam 70 minli telefon işlədir. Maşallah, maşallah. Onun ihtiyacı yoktu. Onda elə mən de Adalet'le görüşmərəm. Adalet, biz heç birimiz seninle görüşmərik. Çünkü senin hakikaten ihtiyacı yoktu ona. Maşallah. Ama yazan var. Var, çoktu. Bir nefer yazıb ki, salam dostlar. Keşlerden salamlayıram. Mən əlimdəki bir tikəni show business ifadəsi olan Səmra ilə paylaşmaram. Aygün Ağdamlı. Kimi nə? Səmraya. Səmra Evravision'da olan Səmra'da yəqin. Bir dənə Səmra var da. O Səmra ilə çörək paylaşmaq deyəndə ki, Səmra'yı görəndə adamın çörəyi yadından çıxır. Sənin üçün yadından çıxır, amma Aygün Ağdamlı üçün yox qətiyyət. O kimdirsə məncə müğənnidir. Ola bilər. Bəli. O təzə başlayan, efirə çıxmaq istəyən müğənnilərdəndir. Söz atır ki, o tərəfdən qalma-qalına başlasın. Orada olmur qalma-qal. Olanda bu yanlarda olur. Yəni, bu tərəflərdəndir. Başqa nə var? Bir nəfər deyəcəksən, mən şov məhsulunu ezəsi can ilə paylaşmaram. Çünki biləm ki, onu da başına taxacaq. Qəşək səhvətdir. Ezə xanım gəlir, burada bir dər peyraş ki. Kartoşkadan. Ezi xanımı salamlayırıq buradan. O da hər adam üçün cəsarət deyil. Yəni, əlinə keçirən başında düzəldir. Yox, o da hətta, belə deyək də, o bir obrazdır, hansın ki, yaradır. Bir obraz kimi, yəni bir aktor kimi o həmən obrazı götürüb, yaradıb və bugünkü gün həmən obrazdan, belə deyək də, gündəmdədir, həmən obrazda, belə deyək də, gəlmişsin, fərqliliyə eləyir. Xəyam, sən bir dənə sual verim, amma sən mi cavab verdin? Mən bir saat sonra elə fikirləşirəm. Sənə elə gəlmir ki, Elza xanım məzələr bizi ilə. Elza xanım belə hamı ilə məzələr. Həqiqətən məzələr. O bəs, mən də onu deyirəm. Çox adam onu başa düşmür. Çünki onun, belə deyək də, yaradıcılığın ilk mahlarına baxsaq, onun sözlərinə baxsaq, onun qarmoniyasına baxsaq. Yəni, prosto Elza xanımı da burada salamlayırıq. Özüm ilər də, o da bir obrazdır. Yəni, pis baxmaq lazım deyil, onun bir obraz kimi götürübdür. Yəni, səhnəmizdə nişə deyilən bir şey vardır. O boşluğu sadəcə olaraq həmən öz obrazı ilə doldurubdur. Adı xarakter yaxda qalır da. Çünki sənəti göstərdi, mahlları göstərdi. Gördük ki, sənətə görə mahlar gedə efirə çağıran yoxdur. Maraqlı döyür, başa düşsən. Amma belə deyilsə, hamımız oturub gözləyirik ki, Elza xanım bu dəfə gələndə görən saçında nə olacaq, görən sən də bir şey, amma bir obrazdır. Təzə görə hansı şeydən, olum, dolum, qolum. Elza xanım aktrisa kimi də mükəmməldir, deyin biləsən. Mən bir serialında çəkmirəm, onu çox gözəl dönülür. Özünün əlavə qatqılar da var. Həm aktrisa kimi, mən də müğənni kimi. Xəyam, sən özün də aktyonluğu bitirmirsən də. Bəli, nəyə görə bax, hansı bir serialda, filmdə xəyamı yada salan yoxdur ki, bu müğənni olsa da bu aktyordur. Belə deyək də, mən təkliflər almışam bu neçə il ərzində əlbəttə ki, bir haradasa 12 dənə filmə aldım. Sadəcə olaraq, açmışam, açdım o senariyaya baxdım. Özü deyir, senariyanın sözləri dəyişilməməlidir. Açdım, baxdım. Misal üçün də, indi birinci nə olmalıdır? Məkan olmalıdır da, düzdür. Məkandır, iki otaqlı evdir. Təbii ki, serialdır, filmdir. Filmdir. Stoldur, özə senaryədə həmişə stoldur. Misal üçün. Ortada iş nə olur sonra? Təzə qurulmuş bir ailədir. Yəni, 4 ay, 5 ay, 6 aydır bunlar bir yerdə yaşayırlar. Senaryini oxuyuram, görəm oğlanın sözləri yazılıbdır ki, misal üçün də nə fikirləşim. Əzizim, mətbəxə gedərkən, əgər zəhmət deyilsə, mənim mobil telefonumu cərəyana
takardım ya koşardım abi. Elektrik yuvasına yani, müdahale edemiyorum. Hayatta böyle danışmırız diye. Ben de hoş duruyorum ki eğer senaryo varsa biz nece hayatta danışırız? Tabii de. Tabii de. Kadınların bir tane onu zaretkaya koydu. Baş üstüne. Yok, hayır. Cereyan zaten işten de biraz kalırsam bak, böyle. Bak düz. Çok düzgün yerine vurgun. Ama neyse göre biz köyüne filmlerde mesela Öcehan filmi de bakmışsın tabii ki. İsmail. Yok, bakmamışım. Elbette. Öcehan filminde neyse danışırlar. Sen dediğin kimi danışırlar. Ha, biraz var da yani ben o da teze teze. Ama niye seviyor onu? Ala gelmişim. Ama niye seviyor onu? Uşak. Uşak orada tek o değil, ümimiz gibi. O filmleri seviyor. Büyük ayak olsun, başka başka filmler olsun. Ama Azerbaycan filmleri hamısının Azerbaycan dilinde danışılıp demek olar ki o tipte danışılıp ama yine de seviyor. O dövrün dili bence o oldu. Ama yaşayan kinolarımız hansı da hansı ki böyle laf partlayış eləyibdi. Misal üçün Qaynana filmidir, hansında ki Allah gənə gənə rəhmət eləsin. Nəsibə xanım orada... Necə təbiidir. Çox təbiidir. Başa düşürsən, yəni ssenaridə yazılmayan özlərindən. Eləcə də Hacı Baba Bağırov kimin ki tələbəsi olmuşam, axırıncı kursu olmuşam. Oradan Allah gənə gənə rəhmət eləsin. Yəni elə sənətkarlar... Siyavuş Aslan Yol Əhvalatı filmidir. Aha, bunlar hamısı başdan elə improvizasiyadır. Hələ sənə papağım var. Məcid də eşitdim ki, nəsə... Hozu filmində. Bəli, Hozu filmindən sonra biraz güzə düşüb əməliyyat alıb. Çox xoşuma gəldi. Bir haradasa 10 gün bundan əvvəl kinoteatra getdim. Baxdım ki, birisində öldürürlər, birisində kəsirlər, birisində barsaq dökülür, birisində nə bilim ağlamalıyız ki, gördüm Hozu. Özdə xoşlayan birinci sesində baxmışdım. Girdim belə ləzzətlə baxdım. Ürəkdən də güldüm, çox xoşuma gəldi. Axırda da kövrə aldın. Yox, axıra gəlbət ki, kinoda əmnətər ya, biletə almışam, axıra kim baxmıyor. Biletə görə baxmıyor ya, 7 man pul vermişəm ya. Ya, çox vermişdim, axıram siyasını. Haa, onda 10 mat olur, ona görə diyalı bəyə axıracam, məcəyə. Ya, axırda o ki, o uşaqlar birləşir, deyirlər ki, 6 milyon deyəsən, yana atavızdan qalıb nə birləşmək. Orada əlbəttə ki, adam kədərlənir, o uşaq dövrlərini göstərilir. Yəni, başı sağlam ki, baxmışam, atıra. Ümumiyyətlə, çox sevindirici bir haldır ki, bizim kinomuz doğrudan da belə təbii kinomuz başa düşürsünüz, təbii verilişlərimiz artıb və artıq teleməkanda, efirlərdə nəyəsə baxa bilirik, nədənsə maraq doğura bilir. Mən çox xoşuma gəlir, deyil, o da Space-in proyekti idi deyə, ona görə bugün rahat deyirəm. Qış nağılı var idi, bir qış nağılı iki var idi. Mən yeni ildən əvvəl otururam, ikisinə də baxdım. Allah gənə-gənə rəhmət eləsin. Bugünkü gün bütün Azərbaycan ondan danışır, ona görə də mən də özümə borc bilirəm ki, Aygün bəylərə buradan... Allah yerini cənnətdə eləsin, doğrudan da sənətkarımız idi, doğrudan da öz sözünü demiş bir insan idi. Hələ onun tutağacı ömür boyu yaşayacaq. Həm nəinki pasport, bütün mahnıları ürəkdən. Yəni, onda hissiyat var idi, onda bir dərvişliyi var idi, onda bir kosmosdan birlənişik var idi, başa düşürsünüz. Düzgün oxunuş var idi və bir gözəl sözü var idi onun. Deyir, Azərbaycan musiqimiz zəngindir və deyir, bunu qoruya-qoruya bizə gətirdilər. Bizim də borcumuzdur ki, biz də gələcək nəsillərə nəsə qoya bilək. Allah gənə-gənə rəhmət eləsin. Allah bizim Azərbaycanımızı sənətkarsız, əsiz sözün mənəsində sənətkarsız eləməsin. Qalanlarına Allah can sağlığı versin. Allah gənə-gənə rəhmət eləsin. Ailəsindən buradan baş sağlığı, öz adımdan, aləmin adından, bütün dost, tanış, show, biznes, Azərbaycanlıların hamısının adından doğrudan da böyük bir kədərdir. Yeri cənnətli olsun inşallah sənətkarım. Yəni, hər kəsi təsir edən bir etki oldu. Çünki elə sənətkarı itirmək, mən öz səhifəmdə də paylaşdım ki, həqiqətən biz Azərbaycanın incisini itirdik. Musiqisindən bir incisini itirdik. O elə sənətkarlar, nə bilim, bəlkə də 50 ildən bir mi deyim, 100 ildən bir mi deyim gəlir. Elə sənətkarların bir sağlığında qədrini bilməliyik. Onları sağlığında qədrini bilsək, bəlkə onları belə tez dünyadan yola salmarız. Bəli, tamamilə razıyam. Onu da o fikir. Və sonra onların şəkillərini paylaşıb deməli ki, gözəl sənətkar idi. Hə, yəni canlı olaraq, hələm ki, həyatdadır, hələm ki, ayağı tutur, hələm ki, səsi oxuyur, hələm ki, yarada bilir, onlara dəstək olmaq lazımdır. Çünki doğrudan da o adamın içini yiyir, əsr sənətkardan söhbət gedir, o onun içini yiyir. Çünki sənətkardırsa bu insan, Allah buna yana əgər o istedadı veribsə, başa düşürsən, bu artıq, necə deyim, sənətkar özü götürüb Instagramını işlətməyəcək bütün günü.
YouTube'dan başa çıkmayacak. Facebook. Çünkü onun öz aləmi var, o musiqidədir, o öz işindədir, başa çözürüz. Bunlara da dəstək üçün, bunlara da SMM şirkəti lazımdır ki, özləri götürsün. Prodüser, əsr prodüserdən söhbət gedir. Ki onun artıq qursun işlərini. Bu rahat olsun, öz aləmində, yaradıcılığından məşğul olsun da. Yoxsa bilmir, işə qaçsın, oradan pul qazansın, həmin pulu üst üstə qoysun, geçsin, aranjman elətdirsin, kimdənsə mahnı alsın, onu efirə versin. O bir efirə geri qardaşsan, bacısan, nə bilim nə, mahnı verərik. Kimsə, belə deyək də, pul istəyir, olanı deyirəm. Yəni, bilmirsən ki, hara çatdırasan, giyimdə çatdırasan, mahnıya çatdırasan, radio verməyə çatdırasan. Yəni o fikir insanı hardasa gətirir xəstəliyə çıxarır. Bax, sən özün də yaradıcı insansan da, o dediyin maniyələr var ha, onlarla özün də rastlaşırsan. Özüm də neçə illərdir rastlaşıram. Sən özündən misal üçün pul istəyən olur ki, pul ver, mahnımı verim. O qədər olubdur ki, əlbəttə. O qədər olub. Amma elə də sənətçilər, elə də dəyər verən mənə bəstəkarlar olubdurlar ki, hansı ki, pulsuz mənə mahnı veriblər. Eldar Mansurov, buradan salamlayıram Eldar mənim sizi. 4 dənə gözəl mahnı ifa veribdi. Rəhmətlik Naləmir Məmmədli 3 dənə mahnı verib. Yəni, hələm ki onları belə deyək də, çıxarda bilmirəm üzə. İstəyir də çünki... saxlamsan onları. Yox, istəyir üçün deyil. Onlar... Barda çox da, barda çox. Yox. Onlar sırf sənət üçündür, başa düşürsünüz. Onları sırf sənət üçün. Hələm ki, belə deyək də, elə mahnılar ifa eləməliyik ki, həmin mahnılara görə... Çörək iyi gəlsin. Yə də, bir var yana... sənəti iyi gəlsin, bir var çörək iyi gəlsin. Açıq danışaq, nəyə görə bu lazımdır? Çünki yalnız o büyünkü gün mümkündür ki, konsertlərdən pul qazanmırsan, efirə çıxanda pul qazanmırsan, xarici qastrola gedəndə elə də pul qazanmırsan, başa düşürsən, vətənvi təmsil edəndə yenə də ki, elə də pul qazanmırsan, yəni gedirsən, qalırsan, özün, bir də görürsən, öz cibindən xərcləyirsən ki, o başqa söhbətdir də, onu yəni vətənin üçün edirsən. Vətən naminədir o. Hə, o heç. Amma bir də var ki, bugünkü gün istəyirsən yaxşı giyinəsən, yaxşı maşın sürəsən, yaxşı imkan olsun ki, mahnını alasan və onu yazdın, əziyyətin çəkdin, gecələri yatmadın, qoydun harası özün üçün olmasın da, cəmaat da bunu eşitsin. Ona görə biraz o ruhdan düşmək söhbətləri olur. Xəyim, onda səndə iki dənə rəf var. Biri, deməli, incəsənət qurban tələb eləyir tipli rəfdir. Bir də ki, toyxana. Elədir ki, var. Çörək. Elədir ki, var. Birinci oxuda mahnı çörək idi. Bəli. Bəs onlardan sənə, o rəflərdən hansı sənə daha yaxındır? Belə deyək də, əlbəttə ki, sənət rəfi mənə daha yaxındır. Çünki bu yaxınlarda, elə sağ olsun, Space kanalda efirə verir həmən klipi. Odlar yurdunu elədim, verdim. Yəni, cəmad ona qulaq astı. Bir çox, mən çox xoşbəxtəm ki, məndən yaşda balaca olan, təzə-təzə başlayanlar, amma artıq bariton səsi və yaxud basa yaxın olan səslər, artıq görəm ki, konsertlərdə çağırışırlar o mahnını ifa eləsinlər. O mahnı ilə görəm ki, bir çox konsertləri açılışına görə mənə dəvət edirlər. Bir çox konsertlərin bağlanışına görə. Artıq dövlət səviyyəsinə qalxdı o mahnı. Odlar yurdu, o mənim mahnım deyildi. O, Allah rəhmət eləsin, gənə-gəni hər ikisinə də Nəbi Xəzri və Müslüm Maqamayev yazıb bu mahnını. O, hamımızın bildiyimiz Azərbaycan deyil, bu odlar yurdu. Yəni, Müdafiə Nazirliyinlə bir yerdə çəkdim, onlarla ifa elədim. Üzeyir Hacıbəyev... Sən də müdafiə nazirliyinin solistsin. Sən də özün də solistsin. Bəli, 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 oranın da solistiyim. Yəni, sənət üçün bunu elədim. Nizami Gəncəvinin 850... Yox, artıq 850 mənşə olundu. 880 iliyinə sənsizi yeni ərsəyə gətirdim. Yəni... Olan qalan belə deyək də, olan qalan da bir çıxır. Amma haradasa boğazımdan kəsib çalışdım ki, onun maddiyyətini yanına axır 5 manatlıq xərclərində. Yox, ona görə yox. Yəni, bu da qalsın, kimsə ona da qulaq atsın. Gələcək nəsil müğənnilər nəsə onu oradan da götürə bilsinlər, başa düşürsün. Səncə bizim tamaşaçıya o lazımdır, xeyr? O tək, yox, o tamaşaçıya... Lazımdır. Bəzən az bir qisminə lazımdır. Az qismi olsun da, az qismi də nədir? 10%-nə lazımdır. Az qismi lazım deyilsə, bir də ona nəsə də vermək lazımdır, qidalanmalı, deyilmi? Amma ki, o 10%-ni qidalandırmaqla bizim bu sənətçimiz qidalana bilmir də. Və orada bir, necə deyirlər, qeyri-balans var da, disbalans var. Sən o 10%-i qidalandırırsan, özün qidalana bilmirsən. Amma o 80%-90% qidalandırırsan, səni necə qidalandırırlar? Xəyam məsələsini tutmuşam. Deməli, o çörək olan polka var, rəf.
Oradan pulu götürür, xərcləyir bu bir tərəfə. Hə, mən də elə çalışıram onu eləyim. Xərcləyir bu tərəfə. Çalışıram. Xərcləyir, düz eləyir. Çalışıram, yəni oradan da hələm ki cavanıq, hələm ki qüvvəmiz var. Səs olaraq səndə basbarit olmur, düzdür. Məndə kimi, səndə də elə. Məndə də, məndə, yox, məndə bastı bir baxa. Bugün bastı. Onda bir dərə, biz də, onda əzizlə başlaşılar, biz keçirik reklamlara. Reklamlardan dərhal sonra görəcəyik ki, Ramil də bastı, yoxsa baritondur. Onları yoxlayacaq. Reklam arasında görək, Xəyyam bir dənə orada filfil oləsin, bir dənə orada nəsə bir dənə düzəltsin bizim üçün ki, Ramil rahat danışa bilsin. Reklamlardan dərhal sonra davam edirik. Rəm, dərərəm. Əziz dostum məndən küsüb incidi Yat kimi ayrılıb getdi evimdən Əziz dostum məndən küsüb incidi Yat kimi ayrılıb getdi evimdən O gedən yolları ot basıb Həsrətində mən Necə nəqmə qoşum Necə dinməyim Dost gedib əzmə Səsində səsim şu notuna şimdi çatır Altı oktava səsim var məlim Sadəcə Ramilə daha çox istəmədim Yəni burada azıq verim Ne ne düz? Deməli Xəyyam bir dənə qəşəng proje idi. Nə deyirlər ona? Ramı çövrəldi. Mən Ramı çövrəldim. Yox. Deri elə amma danışma. Bunu çox mən danışdırdım. Ona görə bax alınmadı. Amma alınırdı. Səndə şurup boşluğu var. O şurupu oturtdu ora. Onun üçün şey sarvat eləyiblər başa düşdü. Tezdən çıxdı. Nəsinə düzəlir. Yox, özüm hiss edirəm. Dediyi üçün eləyirsən düzəlir. Doğrudan düzdür. Neyiniz ki orada? Mənə deyiləndə. Ha, deməyəcəm. Deməyəcəm. Onlardır. Sən səs tembrin var. Mən həmişə görmüşəm kinolarda, multiklərdə zatda olur. O bariton səslə oxuyanda həmişə qızlar. Belə olur. Olub konsertində. Olub. Olub, belə. Ay, sizin səsinizdə. Olub, olub. Olub. Ne görürsən? Sən dava salmaq istəyirsən. Üç uşağı var, he? Mən özümü ağır aparmışam. Üç uşağı var, maşallah. Yəni, olub. Amma bu reaksiya verməyib. Bu reaksiya verməyib. Bəli, üstündə. Bir nəfər yazıb ki, 0941, Allah şəfa versin. Yəqin mənə aid sağlam. Son tikəmi kimlə paylaşmaram deyə bilmərəm. Amma əlimdə duz olsa, şov bizini çoxları ilə paylaşaram. Duz olsa paylaşaram. Duz olsa, yəni çox susuzdurlar. Bəli, elə deyir də. Üstümədir, ya, tamaşaçı deyir. Yol üçün duz. Kərimlə bölüşmərəm. Biri yazıb, Kərimlə bölüşmərəm. Kərim Abbasovla yəni. 78-77, bəli, Kərimlə bölüşməz. O niyəsini də yazın da, niyə bölüşməzsin? Neyiniyib o sizə? Bax, onu da bilir. Mən son məhsulumu, məhsulu, Balali ilə paylaşmaram, çünki pulu çoxdur. Hə, Balali neyindir ki? Balali özündən çox iksi etsin, yedirdir. Neyindir, eləsə o? Yoxdur da. Var, salam. Mən şəxsən Məcidlə paylaşmaram. Düzdür, mən də paylaşmaram. Çünki gedib o tərəfdə paylaşacaq. Buna əminəm. Şahəli Əhmədov Laçından yazıb. Demək istəyir ki, Məcid əli açıqdır da. Ona axırı tükəb ver, o tükəni kiməsə də verir. Mən buna inanırım, həm əminələrlər. Yəni, onu deyim sən. Sənə maraqlı 15 dənə sual verəcəm. Sadəcə, burada məqsəd nədir? Dərinliyə, fəlsəfəyə getmə. Yumor. Ağlıva birinci nə cavab gəlir fantaziyondan uyğun olaraq?
Onu cevap vereceksin. Yaxşı? Yok, çok şükür. Suallar çünkü beyin yandıran suallardır. Necə suallar? Tez de suallar vereceksin. Mənə aid deyil. Yox, ümumi. Hə, ümumi. Yeni illə bağlı suallardır bu dəfə. Yaxşı, birinci ağlı bana gəlir, fikirləşmədən cevap verirsən. Vay, getdik. Getdik, birinci sual. Qar qız əs... yox. İliştiyimi? Onu hazırlaşmaq lazımdır da. Duyan bir şey. Ay, yox, mən... Oxuyub məni pərt eləməklə deyil. Yox, mən suallarım burada deyək. Ha, indi tapdırım. Burada da elə şey olar. Getdik. Qarqızdan başlamışdım, amma keçsəm Şaxta babayam. Şaxta baba paltarlarını harda tikdirir? Çumda. Çumda, gözəl. Qarqız yeni ildən sonra nə işlə məşğul olur? Ev yığışdırır. Ev yığışdırır, evlərə gedər, əgər lazım olsa qarqıza müraciət edə bilər. Şaxta baba marallarını nə edirdir? Duz. Zarafat eləyən marallar. Qəşən. Şaxta baba nə ilə qidalanır? Qarna. Qarna, gözəl. Eramızdan əvvəl yeni ili necə qeyd edirdilər? Alovna. Belə yeni il yoxdur. Hə, onlar Noruzu, doğrudan vaxta Noruzu idi axı. Şaxta baba ana tərəfi haraldı? Laplandiyalı. Laplandiyadan. Qarqızın əsr ixtisası nədir? Sekretar. Yani. Sekretar. Şaxta baban maralları yüzə nə yiyir? 18 litre ot. 18 litre askoda var. Şaxta baba ayda nə qədər pul qazanır? Hop, nə bilim, pensiya dolar. Pensiya dolar, gözəl. Şaxta baban köməkçiləri nə qədər maaş alır? Oy, vay, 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 nə bilim. 400 manat alırlar. 400 manat, gözəl, əslində pis maaş 4. Ondan Şaxta babanın çaxçıquna şəkdir. Çay boya işlidir. Lev işlərdən gibi aşk olur. Nəyə görə portağalın iyi gələndə yeni il yada düşür? Oyş. Nə bilim. Həqiqətən var ya o şey, apelsin iyi gələn kimi adam. Nə o vaxt idi? Çünki məhz o vaxtı çıxırdı. Yəni, yox, bazara çıxırdı o vaxtı. Yəni, mandarin çıxırdı yeni il vaxtında. Narin, zəhmət olmasa. Şampanski və mandarin. Mandarin, şampanski, portoqal. Eyni vaxtda çıxırdı. Yəni, yeni ildə belə deyək də. Şampanskın ağacı var idi, o vaxtı çıxırdı. Yəkin də ola bilər. Dərirdilər, qoydular. Yaxşı, Şaxta babanı niyə xorla çağırırlar? Pis eşdirdi. Hə, pis eşdirdi, qulağı eşdirdi, həla. İllər niyə heyvan adları ilə adlandırılır? Onlar qabağa düşüb, yəkin ona gələr. Onlar qabağa düşüb, gözəl. Şaxta babanın bağ evi haradadır? Laplandiyada. O da Laplandiyada. Hə, orada dincəli. Ana tərəf. Hə, babası gidir qalır. Şaxta babanın səsi niyə elədi? Buz yağcını çox istifadə edibdir. Buz soğurub ona görə. Oturub sən, yəni çox qışqırıb. Qulaq asan olmayıb səsini. Və sonda özünü yolkanın üstündəki hansı oyuncağa bənzədirsən? Ulduza. Ay, canavar! Ulduz, qəşər. Oyunlara keçmədən, oyunlara keçmədən qabaq deyim ki, mən... Bəli, qəşə maraqlıyım. Elə bir sanat söhbət edin. Demək, bugün mənim doğma, böyük qardaşımın doğum günüdür. Ooo, nə gözəl, nə gözəl. Təbrik edirəm mən sənə, əz qardaşım. Mən səni çox istəyirəm, səni hamı çox istəyir. Amma bir az sözə baxmayandı. Niyə? Sözə baxmır da, böyük qardaş, böyük qardaş sözə baxmaz. Böyük da. Hamı onun sözünə baxmaz. Hamı onun sözünə baxır, ona görə də sözə baxmayandı. Mənim qardaşım, öpürəm səni, var olasan, belə səsənə təbrik edirəm səni. Bəyək zəng eləyəndə yatırdın. Ona görə burdan təbrik edirəm. Bir də, mənim qaynınamın da doğum günüdür. Ooo, nə gözəl. Hələ, onu da təbrik edirəm, onu sadə təbrik edirəm, ama çox istəyirəm. Çox istəyirəm qaynınamı, sonra deyərəm niyə. Hə, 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 qısası, sonra deyəcək. Biz də bu təbriklərə qoşuluruq. Ramilin həm qardaşını, həm qaynınasını təbrik edirik. Allah onlara ömür versin, həmişə ailələrinin yanında olsunlar. Bizə də qismət olsun ki, hər il vaxt bu günü sizi efirdən canlı-canlı təbrik edə bilər. Özüm üstündə iş qurduq. Söz çox idi, cırıla-cırıla gedir. Arada bir də məşqilizəm cöləcək. Bölündü orada ya. Gəldi, gəldi, baba buradan düşürdü. Elnar.
Elnar. Ne bileyim. Aslında Xeyyamla Ramin Mergin Elnar olur. Elnar neydi? Ramin. Xeyyam, sənə ən çox bax, hansı tip tədbirlərdə görürlər səni? Dövlət. Yox, hey, o mənada demirəm. Misal üçün, toyları deyirəm, nişanları deyirəm. Belə tədbirlərdən gedir. Misal üçün, adam var ki, ən çox belə rəqiqə olan yerlərdə deyirlər ki, filan kəs gəlsin. Sualı da başa düşmədim. Bax, nə tərz toylarda daha çox səni görmək istəyirlər? Nə tərz şov proqramlarda, nə tərz ad günlərində? Misal üçün, adamlar var ki, belə bir misal göndərimdə, sırf onların fanatları qızlardır. 50 nəfər, 40 nəfər yığılanda bir yerə deyirlər ki, misal üçün, Xeyyam gəlsin. Nə bilim, dostlar yığılırlar 50 nəfər, 40 nəfər kişi yığıncağı. Deyirlər ki, filan kəs gəlsin. Camaşır Məmmədov gəlsin. Camaşır Məmmədov gəlsin. Ola bilər, yox. Burada bir nəfər yazdı ki, axıncı kəmi Camaşır Məmmədovla paylaşmaram. Bak, qoy deyin biləsin, 35-61. Camaşır Məmmədov, siz nə nəfər paylaşmasın? Niyə deyir? Amma niyəni yazmıyor, bebi yox. Niyəsini də yazsın, yazsın. Mü hərfi yazıb. Zabaşı mənim istəsəz, nömrəni tam verə bilərik sizə. Rəhman yazıb. Rəhman. Rəhman. Rəhman yazıb ki, Zabaşı mənimlə bölməli. Niyə də, niyə görürsün, nəmə? Hə. Hansı tipdə oylardan? Tutdun sualı, yoxsa? Belə deyək də, şəhər toyları belə deyək, ən çox belə dəvət alıram. Hə. Yox, onu deyə bilmirəm. Elit təbəqə deyə bilmirəm. Elit təbəqə, bəs o bir sonda nədir? Rus dili, çünki sənin reportanda bilim ki, rus dili manlı çoxdur. Hə. Mori var. O heç də. Onun ağrısı var. Yox ki, məcid yoxdur, incəyəcəkdir. Məcid oxuyuraq Morini. Doğrudan. Hə, məcid oxuyur Morini. Məcid elə bilir ki, Morini əslində birinci oxuyur. Ola bilir. Əməliyyatdan sonra oxuyamadı. Bir dəfə oxudu, ondan sonra verir ki, gəlmək. Spacey'in 26 yaşında dedim, ay, məcid eləmə, eləmə, eləmə. Çıxdı, oxudu Morini, o, bu, məcid getdi yenə. Allah kömək olsun. Mahlıcam ağa. Sən indi gönüllər çəksin. Yəni, belə deyək də, verdiyin sualla bağlı. Vəsəndən, rus dili ən daha çox məni çağırır. Çünki, belə deyək də, həm Azərbaycanca ifa edirsən, həm rus dilində ifa edirsən, ortasını aradasa bir az qatışdırırsan, onlara daha xoşdur. Şanson mağanlarım var. Əlbəttə ki, onların hamısını ifa edir. Təki canlı bir dənə şanson oxuyasan. Niyə də yox? Şanson? Canavar kimi, klarnetdə var burada, aramızın satırmışlar olmamız. Azərbaycan dilində şansonlar azdı axıb. Niyə ki, o qədər şansı? Misal üçün, darıxdımdır, səhv eləmirəmsə onu paycomdur, yenə də gördünüz, rus dilindədir. Hələ darıxdım olsun. Darıxdım olsun. Rüfət Mehdiyevin. Yağış da yağır hələ. Bu mikrofondan zəhmət alsın. Yağış da yağır. Bu sensiz küçelere düzürem bile bile sensiz açan sehere yarpaklar pıçıldayır. Bu başka mahalle. Küleğin nefesinden yüreğim sızıldayır. Gecenin sesinden. Dostum sen kez gelersen böyle. Cevabın oldu inşallah. Rüfət Mehdiyevin mantısıdır. Sizden de sen. Daha doğrusu ahırdan ahıra bilmişim. Şanson tek tole var Askaya değil. Ya ya. Ya ya. Şanson bizim. Şufutinski mahnıları var. Yox, yox, yox. Şufutinski mahnıları belə deyək. O Şufutinskidir, Krukdur, İrina Krukdur. Bunlar yana belə deyək. Şanson var idilər. Bunlar rəsiski, türəmli şanson deyilən bir şey var. Yəni, məhbuslar üçün yazılan, məhbuslar haqqında, onların həyatı, həyat tərzi haqqında yazılan. Buna deyirlər, belə deyək də, məhbus şanson. Belə bir şey var. Ruslar bunu fikirləşib. Şanson özü ümumiyyətlə yaranıbdır Fransada. Yəni, şanson biz deyəndə Edith Piaf-dır, Charles Aznavour-dur, Yves Montand-dır, budur. Söyləyə səldə, pağinananananana... Bu sözlər sonra ilə... Charles Aznavour-un başına vuraq. Başa düşürsünüz. Yəni, bunlar, bu şanson budur. Sonra o yavaş-yavaş, yəni şanson necə gəlibdir? Mən belə deyərdim ki, elə Qarmonun
Yani akordiyona göre bu yayımlılık hemen mahallarda getiripti artık bu tarafa. Çünkü məhz yani qarmona göre ben böyle düşünürüm ki şanson mahalları başlayıbdı yayılmağa. Fransa'dan yayılıb ta. Bizde bakın var sırf şanson. Bizde Eyyub Yaqubov şanson stili oxuyur. Eyyub Yaqubov işte o kral ondan sonra. Bir çoxları ifade edirlər. Onlar rəhmət eləsin, Rüfət Mehdiyev şansonunu ifade edir. Arzu Rzaevdir, İlgar Sahildir. Yani bunlar şanson... Çox azdır da. Əslində ama o janr çox yayılmış bir janrda. Ama bizde o janrda oxuyan çox azdır. Məktəbin açıq. Açıq da, məktəbin açıq. Ya. O kadar açılası məktəbimiz var ki, hala o şansonu kadar. O janrı ümumiyyətlə dərsini keçirlər. Yox, əlbəttə ki. Onun dərsini keçmək ancaq gərək. Qulağın olsun, musiqi ritmin olsun ki ona və sevgin o mahallara qarşı olsun ki ona qulaq asasan, oradan nəsə bir ibrət götürəsən, özün üçün də nəsə götürüb, özün güləşdirib, belə deyək də şanson eləyəsən. Amma o da baxır necə də, bir var, belə deyək də, pis tərəfdən aranjman elətdirəsən, belə də, Loreldir də deyək, hə. Bir də var ki, samballı eləyirsən, onun daha da cəmaata xoş gəlir. Yedirdə bilirsən də, yəni belə... Dəng yedirtmək, yəni ki, yedirtmək lazımdır öyle. Sadəcə olar, mahnı özü yaxşıdırsa. Və əgər, ən əsası, buna icazə verirlərsə, bir qapı açırlarsa ki, bunu cəmaat eşitsin, onda mahnı öz-özünə başlayır sevilməyə. Öz-özünə sevilir. Bax, sənin repertuarında da daha çox, mən dünənləri baxırdım Wikipedia'da da, milli ruhda olan mahnılarımız çoxdur, Azərbaycan haqqında mahnılarımız çoxdur. Yəni, daha çox o bayaqla dedində, o dövlət tədbirlərində oxunacaq mahnılar çoxdur. Yəni, sən bəlkə də oxuduğun mahnılarda, bunlar heç dövlət tədbirləri üçündür, bu mahnılar lazımdır. Amma fərqli bir janrda, hal-hazırda tamaşaçıların istədiyi janrlarda olan mahnılar var, tərzdə olan mahnılar var. Nə cəb olara müraciət edirsən? Meyxana tipli? Yox, meyxana yox. Misal üçün də, mambaton bu dəqiqə demək olar. Mambaton nasıl? Mambaton ritim. O kim deyil? Təzə çıxır. Mambaton, reggaeton, bu tonlar, janrda olan mahnılar. Afrikan biti deyirsən. Afrikan bitlərdir. Sonra elə slow mahnılarda olsun indiki tərz, yəni lirikalar. O tərzdə mahnılara nəcə müraciət eləmirsən ki, o bayaqla çörək dediyimiz var. Biz özü baxırıq da 3 milyon, 5 milyon baxışı var. İnsanın da gələk ürəyincə olsun da, mənim ürəyimcə də ölsə, mən ona nə tərifə eləyə bilərəm. Elə bir nəfər yazıb ki, Zahid yazıb ki, icazə verin o mahnı, o kişi mahnısını oxusun da, Moreni. Nə dirəşmirsən sən, nə ton? Regiton. Regiton, adamı mahnıdan uzaqlaşdırır o adı. Yox. Regiton, mamaton bu dəqiqə dünyada dəbdə olan o Afrikan ritimləridir filan. Amma belə deyək də, mən niyə xoşum gəlmir? Yəni, o da bir moddur, o da bir dəbdir. Üç günlüdür, yəni. Bir gün gəldi, sabah gedəcək. Bizim, yəni, mən başlayanda, belə deyək də, yəni, sənətə gələndə, az da öyle 19 ildir bir gün sabah. 19 il? Hə, 19 il. Neçə yaşım var sənə? Ruh, 37 olacaq da. Nə yaşım var sən? 37 yaşım, 19 il. Dur. Bənə, ola bilsin, dajı yox. Yox, nə 19 il? 20 il elə bu il tamam olacaq. 17 yaşımdan artıq Ünsiyyə Radızılıq Mərkəzini. 25 yaşımda. 25 yaşımda. Onda ən gənc... Əməkdarlardan da, bəli. 8 il səhnədə oldum və 8 il ərzində Cənab Prezident... Mənə əhmətlər artist adı verir. Amma layıqsan da, yəni ki, yəni adam baxanda deyir ki, həqiqətən, yəni bu insan... Və genə də onu mənə dövlət tədbirləri verdi, dövlət qastrolları verdi, dövlət xarici ölkələrdə təmsil etməyim verdi. Bir çox, çox tanınmış, dünyaca məşhur müğənilərlə bir səhnəyəm bölüşəndə o əlbəttə ki, mənə verdi. Çünki belə deyək də çıxırdıq, əlimizdən gələn eləyirdik və onlarla... Bir səviyyədə olurduq, hərdən bir onlardan biri səviyyəcə üstündə olurduq, İFA baxımından. Çəkilər, qırağa, belə şeylər var. Əvvəl var idi elə şeylər. Bəsət ki, gənclik yaşlarında... Həvəs başqadır olur. Yox, popülarlıq biraz tez gələndə. Çaşdırır adam. Adamı da oradan çaşdırır. Amma vaxtında oturur yerinə. Vaxtında düzəlir sonra. O da Allahın bir işidir ki, səni göydən götürür, çırpır yerə. Nə olub ki, səni göydən götürüb çırpıblar yerə? Yox, çox şükür Allah. Yox da, o mənada yox. İndi yaxşı deyir, şükür Allah hər şey. Amma vaxt var idi ki, mən 2 il yarım demək, 2 il, 2 il, 1 ay.
Mən? Ümumiyyətlə oxumadım, müğənliyi atdım. Təmiz. Təmiz və şey hiç oxumaq da istəmirdim. Niyə? Çox küskünlüyüm var idi. Çox olur eləcə, sənə. Çünki sənətdən incidirmişdilər. Yox, yəni nə ilə? İrgəndirmişdilər. O, sənə bu sənət adamlarla gedir söhbət. Həm sənət adam. Amma sonra sağ olsun elə Akşın bəlkə baxır buradan Akşın Abdullah buradan salam deyirəm. Dostum mənə çağırdı yanına dedi ya kişi dedi nə inciyirsən. Yəni inciyərsə bir şey yoxdur. Sadəcə olaraq işivi gör. Mahnıları oxu. Yəni də yəni heç kimdən. Ondan da adam sonradan başa düşür inci. İnsan incə insan sonradan başa düşür. Yox, bilirsiniz bugünkü gün bir çox yox. Bugünkü gün elə bir çox müğənnilər, bir çox dördən sənətdən başı çıxan insanlar bugünkü gün çox acınacaqlı vəziyyətdədir. Əziyyət çəkir. Əsl sənətlə məşğul olan. Əsl sənətlə məşğul olan insanlar mən tanıyıram ki, səsi də var, qırtlağı da var. Yəni dünya səviyyəli bir çox müğənnilərlə nifa eləyə bilər. 5-6 dənə yerdə işləyir ki, hardasa çatdırsın, başa düşürsünüz. Efir maraqsızdır efir ona. Radio həmin müğənnilər üçün maraqsızdır, başa düşürsünüz. Yəni istedadlar bugünkü gün çox Amma bizim pozitivli olmalıydı. Keçirik reklamlara, reklamlardan dərhal sonra söhbətimiz yenə də davam edəcək. Hələ oyunlarımız var, hələ qalıb oyunlarımız, darıxmıyor. Nəqarətim var
senin için titreyerek mesela senin için yollarında sıra senin için bir nağmaya mesela senin tek mühteşem bir sevgilim var. Çok güzel mahnıdır. Bu mahnıdan sonra sana böyle bir teklif etmek istedik. Acaba nasıl söz diyeceksin kulağında? Valla şu diye. Öyle bilsen bu dakika diyeceksin ki o rockerler var, o ses çıktı ya. Opera sesi var bence. Opera sahnesinde olmuşsan, okumuşsan, oradan şanslı sahne oynamışsan. Yok, yok, yok. Onu efeleme yani tamaşada oynamamışım. Sadece olur o tamaşada olan yani bana ait olan. Ama maraqlı var. Arialları efelemişim. Rəqsanı xanımın bir mahnısı var. Yəqin ki eşitmişsən. Yar istər atar məni, o bilər, mən bilərəm. Bax, sözləri buradadır. İstəyərdik ki, sənin ifanda, hindi istəyirsən onu öz tərzində oxu, maraqlı bir başqa stilə sal. Bax, bu mahnını istəyərdik bir dənə oxuyasan. Maraqlı stilə salmaq üçün musiqiçilərimiz hazır olmalıdır. Hədə, əlbəttə ki. Amma, naqdı, rəqqada çıqqada yaxın. Hələ rəqqada çıqqada da bir dənə eşidir səsvi də sənin. Yox, mən bilmirəm axı mahnı. Bu mahnı. Pis adətdir qəlbləri sındırma. Onu sən oxuyarsın. Bu yerini bilirsən, ha? Yox. Yarısı tarafa. Yarısı tarafa. Piyak ya. Yox, yox, yox. Salallıq da mənim deyil. Sən tonu dinən olar versin. Bir dən, bir dən. Yarışlar atar məni, o bilər mən bilər. Ha! Yalıbək tutar məni, o bilər mən bilər. Yarışlar atar məni, o bilər mən bilər. Yalıbək tutar məni, o bilər mən bilər. Eşitmişəm ya, qulağımda qalıbdır. Olub ki, alıb bunu qoy cibimə, öz repertuarından olmayan mahnıları xaş edib. Yox, olmayıbdır. Çünki mənim öz ansamblim var, mən onlarla öz planım var, öz mahnılarım var. Yəni, onun üçün mənim sastavımda, yəni,
bir oğlan oxuyan, bir və qız oxuyan var. Hansı ki, tutaq ki, deyəndə kimsə, misal üçün, ürəyi istədi toyda, durnalar gölə gəldi. Misal üçün bu mahnı artıq o oğlan ifa edir. Yox, yox, ifa eləməmişəm, amma gözəl də mahnıdır. Sadəcə olaraq, mən ifa eləməmişəm, qız müğənnimiz. Namiqin rəvayətini qullan, qasın, cəmaət, belə şey oxumsa. Yox, ifa eləməmişəm. Misal üçün, o tərzi mahnılardan heç birini bilmirsən. Ola bilməz, misal üçün, o toy mahnıları var. Nəcəbə, toy nə tərəf var? Elə yox, yəni, bax, indi, misal üçün, bu istildə mahnılar var. Deyirsən ki, bilirəm, amma misal üçün, mən sırf o mahnından elə yapışmaq lazım deyil. Misal üçün deyirəm, yəni elə bir mahnı hansı ki, mən bilmirəm, onu ifa edirlər problemsiz. Sən elə bir toya gedirsə, adam göndərsən də. Yox, mən özüm ifa edirəm. Qızı versən qabağa. Özüm toyda apar da. Gələ. Yəni, bizdə belə deyək. İş belə qurub. İş necə qurulubdur? Elə musiqçilərimi də buradan salamlayıram. Eldəniz bəy də baxır. Bizim xudorsun rüqavadicildir, yəni... Bədii rəhbər. Bədii rəhbərdir. Sadəcə olaraq, mahnı seçimində, mahnıların hansındanında hansı mahnı misal üçün gəlməlidir. Ki, həm toya uyğun olsun, həm insanların yaddan çıxdığı da mahnılar olsun. Arasına salırıq ki, hədə, yaddan çıxartmayın da, bu da var. Doğrudan da, axırıncı, belə deyək də, bu toylarda ki, bunları ifa elədik, doğrudan çox gözəl qəbul ediblər, şükürlər olsun Allah. Yəni, görəm ki, düzgün yoldayıq. Ona görə də, bax, burada yazan adamların 99%-ı, niyə 99%-ın ki, o 1%-ı hamısı deyir ki, kimlə o tikəni bölərəm, bölmərəm. Qalan hamısı deyir ki, bax, məsələn, ən nə gözəl oxuyur. Bəs arada bu oğlanı dəvət edin, niyə dəvət edəmişsiniz? Sağ olsun. Məsələn, bu dalınla gələr, Hacqabı rayonundan da yazıram, çox gözəl səsi var. Sağ olsun. Yəni, var olsun. İstədatı gəncdir, Çünki biz... Gəncəzdir, gənc. İstədatı gəncdir. Təzə tapmışam. Tapmışam. Təzə tapmışam ki, yaxşı istədatı var. Əlavə başqa nəsə bacarığım var, ifadan başqa? Misal, hansısa alətdə ifa eləyə? Teresibə ki, də vopmana bilir. Ya. Yox. Elə bir şey soruşsam. Anca elə oxumaqla məşğul olmuşam. Amma misal üçün, Ramin skripqaya gedib, vaxtı ikən skripqa ilə məşğul olur. Həm rejissordur, həm aparıcıdır, həm aktyordur, həm senaristdir. O bir sayədir. Yaxşı səs batırır. Məsələn, ölümü aktyorluqdan başqa qulaqlarını tərp edə bilir. Məsələn, bu bir istedadır. Mən misal üçün, profesional futbolçu olmuşam, güləşlə məşğul olmuşam, kickboxla məşğul olmuşam. Kickboxla mən də məşğul olmuşam. Stolstu tenisdən Bakı ikincisiyam, bilyarddan Bakı çempionuyam. Sonra nə edeyim, sənə? Ərtaqda domino. Öz sənətim o heç, o tərəf. Həndə öz sahəm heç, rejissors qalsın, aktyorluq, senariyə filan, bunlar hamısı qalsın bir qırağa. Yəni, əlavə, öz işimdən əlavə. Yox, mən belə baxanda, o özüm üçün yanı məşğul olmuşam. Hələ belə, quruşanda cavab qaytarmıram, tap batara burcu. Yox, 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 elə qəşək də məşğul oluruq. Doyda etmiş. Anar da buradan salamlayıram, Anar Süleymanı və Toyda istifadə edirsən, kickboxing. Yox, toyun yerindir mi kickboxing? Toyda gələk qudaları dəvət edirsən, bələ gəlinə xoşbaqlı yazılırsın. Amma indi oxudum mağını birbaşa elə, bəy gəlin mağasıydı, akışə mağını. Yox, nə bilim, yar istər atar məni, o bilər, mən bilərəm. Yox, onu demək, öz mağını. Öz ifanda olan mağını, öz bəy oxudum. Hə, sənin üçün elə. Qalı bəy yar istərdəyir. Hə, axırıncı mağınını. Bilirsən, özünü istəyir, amma repertuarı. Elə şansondan danışırdınız, bax bu imindən sırf mən ifa elədiyim, sırf belə deyək də, Bakımızın, Bakı yolunun şansondur. Həmən bu sənin üçün titrəyərəm, məsələm, yəni orada istifadə olunub bizim gözəl alətlərimiz, yəni qarmondan da istifadə olunub. Amma saksafon başqadır da. Saksafon da elə Pərviz qardaşım buradan salamlayıram, o da ki, ona bu yaxında deyirəm ki, Pərviz, sənsiz bir aranjirovqam olmasın. Yəni, bütün aranjirovqalarda Pərviz var. Bir gün sözü aranjirovqa ilə əvəz olub. Kərbəsini verirsən, hə? Əlbəttə ki, elə iş olar. Kərbəsi əsas odur. Deməli, hamımızın pulu oradan çıxır, o ümidlə. Xəyam, sənlə belə bir konkursumuz olacaq. İndi monitora şəkillər gəlicək. O iki şəkil haqqında mən sənə sual verəcəm. Sənət, ümumi sənət adamlarımızdan şəkillərdir. Sənə sual verəcəm, amma ki, yəni seçməlisən, birini seçməlisən. Yəni ki, ikisi də olar, bu olmaz. İkisindən birini seçməlisən. Yaxşı, gəlsin birinci şəklimiz. Tanıyırsan da. O, Kamil Zeynallıdır. Tanışdığım yoxdur. O kimdir? O, Kənan əmi. Kənan əmi. Kənanla tanışdığım var. Kənanla varım. Şübhə qədər açmışsınız bir yerdə. Açmışıq.
Böyle bir sual. Hansı döyer? Bence Kamil döyer. Necədir ha? Kamil sırf böyle de ağır kaldırmakla, ne bileyim. Ama o da kickboxla məşğuldur, profesyonel. Karate ile məşğuldur. Karate, kickbox. Bir sene de. Kananı tutsa döyer. Yok da, indi boy baxımı var, çeki baxımı var. Yani, məncə, yani belə deyək de, ikisi de ringa çıxsaydı və pul atmalı olsaydım. Söyleydi ya, burada da söyleye baxır. Kamil'e Kamil için atardın o. Məncə, hə. Məncə ama Kananı döyer. Yox, Kanan, nə bilim. Mən dediz dedim də. Gözəl, seçdi. İkinci şəklimiz gəlsin. Məncə dostluq döyər. Vay, vay. Ya bunlara vay, vay, deyib, yana yox. Dostluq döyər. Hansı döyər, yana, yana sağlık. Elarj döyər. Əlimir Əliyev. Elarj döyər. Elarj döyər, Əlimir Əliyev. Elarj döyər, hamur. Elarjın bir dənə kəlli vurmağı var ki. Sizin hiç haberiniz yoktu. Ona göre saçı tökülüm. Lazım bir geçek kelle vurmak. Amerika'da bize de kelleler vurur o. Ama aslında sualımız başkadır. Demek ki gördüğüm bu iki müğənni var da. Hansında kulağı asanda gözlerin dolur? Göz dolusu ne okuyorlar ki onlar? Yani öyle bir şey yoktu axı. Mesela eşitmişsin de ikisinden mağınlarını. Elimir Aliyev'in yaraşaydın mağınısı var. Dolu gözlerin var. O da göz dolası bir mağını değil. Ha, pis olursan, hansında kulağı asanda böyle pis olursan? Elimir Aliyev deyirdim de. Yani. Ne mənada pis olursan? O pis olmağın bir çox mənaları var. Dedi, o da bir çox tanınmışlarla ifa elədi, yaxşı mahnıları bəsləndi, yani ifa elədi. Ama belə deyək de, hayatta bəxti səhnədə bəxti gətirmədi. Kimi? Elimir Aliyevin. O elə qışı gətirib ki. Oxuyanda götürmədi, amma danışmağa başlayandan sonra götürmədi. O heç də indi oxucu, yəni aparıcı kimi çox da yaxşı. Deməli, Əlimir Əliyevə qulaq asanda da pis olsan. Hə, yəqin ki, ona pis ağlayardım. Niyə, daroqa, iki təkər üstünə, maşın uçur, mont. Adam görünəcə çövrə. Ayzə, şansın onu qayrı var. Daroqa, adamın gözündən su tökülər, o mahnı. Özdə çox gözəl. Yox, ümumiyyətlə... Elarz Bey şeyle geldi de, o neydi o mahnı? Üreğim tup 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 twist. Sonra twist'le geldi. Sonra ne ifa eləmişdi? Pabede, mabede, bilmirəm, maske, bilmirəm. Elarz'ın Amerika'ya gedməyini Azərbaycan show biznesində itirdi. Mən böyük məmuniyyətə cavab verərdim. Ver de. Elarz, ola bilər ki, səsinə... o kadar da belə, yani vokalı yüksek seviyyədə olmaz da çok farklı səsi var idi. İstədiyin mahnını koy deyəsən ki bu Elarizdir. Elə deyil. Ama müğənnilər var ki maşın uçur, olsun da. Canı zor belə deyək də Amerika'ya getməndə şirinlik. Şirinliyimiz getdi. Bəli. Həqiqətən. Mən razıyam bu fikirdən. Növbəti şəkil gəlsin. Tanıyırsan? O Şəbnəm Tozludur. Aha. Bu isə Şəbnəm... Tapdıq kızı. Tapdıq. Tapdıq. Bəli. Son dövrlər Şəbnəm Tapdıq haqqında da artıq show biznesdə mübahisələr gedir, qalmaqallar gedir. Şəbnəm Tozludur və Şəbnəm Tapdıq. Bunlardan əsr Şəbnəm hansıdır? Əsr. Yo, həqiqətən hal-hazırda mübarizə gedir show biznesdə. Ya, adlarında yanında nəsə şey var. Yo, Şəbnəm xanım deyir ki, məndən başqa heç kim Şəbnəm olmamış. Elə şey olar. Şəbnəm Tozlu deyir ki, Şəbnəm mənə. Mənə Şəbnəm deyir. Heç dəxlisi var. Ha, var. Şov Tozludur, hədə düz deyim. Ha, Şəbnəm Tozludur. Ha, bəs bu haraldı? Şəbnəm Tapdıq, bir de Şəbnəm Qəhrəmanı var. Üç tane Şəbnəm var. Şəbnəm Tapdıq deyir ki, siz Şəbnəm dövürsünüz. Bilirsiniz, mən də haradasa yüngülvari işitim. Sadəcə olaraq bu, belə deyək də... Ciddi söhbət deyil. Hə, efirə təzdəndən efirdə olmaq üçün məncə onu eləyir. Bu Şəbnəm Tapdıq. Gündəmə gəlmək üçün yəni. Gündəmdə olmaq üçün danışsınlar deyə, yəni başqa... Sənin üçün onlardan misal üçün Şəbnəm kimdir, birinci Şəbnəm deyəndə ağlıva hansı gəlir? Sənin həsrətindən, sənin dərdindən dillərə düşmüşəm xəbər. Bilirik o. Şəbnəmin hansıdır? Bilirsən onu. Bir də axıda onu, nə ola? Ya, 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 qoy ona Şəbnəm xanım eləyək. Nə ola, indi burada bir də axıda. Ya, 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 məhz belə deyək də, sırf belə deyək, qulaq astım, məhz onun obruzuna yaraşandı, deyə ona görə xoşuma gəldi. Amma bu xanım, yəni mən biləni müğənnidir. Allah bilmirəm. Və
Bəli, müğənni. Elə? Şəbnəm tapdıq da müğənni. Əslində hə, bir dəfə. Müğənni yadıma düşdü. Mən də bilmirəm mahnılarını, amma biləm ki, eşitmişəm ki, müğənnidir. O, özdə mən biləni hansısa bizim çox tanınmış... Şairimizin qızıdır. Hə? Hə, hə, hə. Yox, məncə bacısı da çox tanınmış aktris olmalıdır. Hə, hələ bir şeydir. Elə belə tapdıqdır, yəni, idən tapdıqdır, elə belə Şəbnəm deyil. Yəni, köylü Şəbnəm. Şəkil dəyəcək. Deməli, amma birinci Şəbnəm deyəndə Şəbnəm Tozu Qəraqlıva. Olan ikisinin arasında qalır. Hə, əlbəttə ki. Gözəl. Növbəti şəkil gəlsin. Kimdir? İzzət. O şimdi? İbrahim. Deməli, bunların ikisinin arasında hansı birini o birisini oxşadır? Anlamadım. Yəni, ikisinin arasında... Hansı özünü ona oxşadır? Hansına sən? Məsəlçün, İbrahim özünü İzzət oxşadır, yoxsa İzzət özünü? Yox da, İzzət olardı ki, İbrahim özünü oxşadır. Oxşuyur. Haradasa var da, yəni çox çalışırdı ki, o yolu götürsün. O, belə deyək də, bizim Azərbaycanımızın İzzəti, İbrahim tatlı səsi olsun. Amma niyə də... Amma öz yolu alındı, öz yolu da. Həqiqətən İzzətin elə vaxtları var ki, mənim yadıma gəlir, uşaq idim, Respublika sarayını ağzına kimi doldurmuşdur. Üstəlik mahlarda. Deport kostyum zadə. Süleyhayandan əsli, kəmər bəyəlik əsli. Bir daha kostyumu var ki, üçümüz yerləşərdik. O vaxtların kostyumu var. O videosu da var. Deməli, səncə İbrahim özünü oxşadmır İzzətə? Aşı, yox da. Mən razı döyürəm. Yaş səhbət. Mən razı döyürəm. Özə o da əvvəllər oxşadırdı. İndi maşallah olsun, özünün sənəti də var, mahlar da var. İndi daha nəyə oxşatsın? Gözəl, gözəl. Dədə. Növbəti şəklimiz gəlsin. Kimlərdir? Cəmanşir Məmmədov. Aha. Amma Miyo. Amma Miyo mağnısını gündəmə getirən Musa Musayev. Hə, Musa Musayev. Musa Musayev. Belə bir sual. Bax, toyda girirsən, görürsən ki, ikisi də oxuyurlar. Hansının cibinə pul basarsan? İkisində də olub. Hansının cibinə ikisinin arasında pul basarsan? Mən nə üçün basarsan o pulu? Cəmanşir müəllimə. Savaşır məlumə. Nəyə görə? O, ana mahnısı eşitmişəm bu yaxında. Çox xoşuma gəlibdir. Yəni, o mahnıya görə basarım cümləm. Ana mahnısı, Savaşır məlumə. Qılaqasın elə Hozu filmində də ifa edir. Yəcənə Hozudur ki, ona. O mahnıdan yaman xoşum gəldi. Hə, yəni, Savaşır məlumə. Məcidə verək. Məcidə olsun. Çünə orada Savaşır məlumə görüb. Musa məlumə cibində pul basmazsan? Yox da dedin, ikisindən birisindən də. Bəs elə müğənni var ki, misal üçün, girib sən görürsən ki, toyda oxuyur, onun cibində pul basarsan ki, get də oxuma. Nə qədər də bu günlük xərcün? Minma, gələ bunu, get də oxuma. Var elə müğənni? Də, indi alıma gəlmir. O qədər elə müğənni var ki. Gözlərindən oxuyuram, atlar. Yox, o qədər elə müğənni var ki, anısına ki, doldan istəyirsən. Pulum çatmaz. Ömürlük pulunu verəsən ki, sən, da oxuma da. Pulum çatmaz. Var. Gözəl seçdi. Yəni, dedi, seçdik də. Səmimi olaraq seçdi, maraqlı. Çünki elə qonaqlarımız olub ki, belə şəkillər qoyanda qaçıb söhbətdən. Fırladım söhbətdən, amma biz qabaqcına şərt kəsirik ki, ikisindən bir seçmək. Sabah onlar da burada oturub, eyni şey... Misal, sən şəkdi və sabahsın, Cavanşı mən burada oturanda, mən böyük məmnuniyyətlə qoyacam ora. Sən haqqında fikirləri öyrənəcəm. Bizim bir oyunumuz da var. Mesajımız var. Çatdıra biləcəksən. Hə? Çatdıra biləcəksən. Mən nə qədər bacararıq, çatdırarıq da. Mesajımızın əksəriyyəti biz reklamdan sonra biz mövzunu demədik deyə. Ona görə əksər tamaşaçılar efiri açan kimi deyirlər ki, bir nəfər yazıb ki, oğlana şərait yaradın, o qəşək səsi var. Şərait yaradmışıq da, milyonların qarşısına çıxatmışıq gənc müğənnimizi. Yox, bax, bayaq deyirdi ki, hansı ki xalq sevgisi, hansı ki xalq, axı bu əsr sənətkarların ehtiyacı var. Ən azından belə sözlərə. Çünki incəsənət adamların hamısı qəlbi incədir deyə o sözlər bəs edir ki, səni pillədən pilləyə qalırsın. Bu sözlər bəs edir. Səni hamı sevir. Amma mənə rağmen açığı bir sənə təsir elədi bu günləri. O mesajlardan deyirləri, o oğlanı tez-tez çağırın, o oğlanı qabağa çəkməyə lazımdır. Bu insan 20 ildə oxuyur. Respublikamızın əməkdar artistidir. Çox möhtəşəm mahnıları var. Çox möhtəşəm o səviyyəli tədbirlərdə yer alır. Amma onun haqqında yazan olmadı ya, Xəyyam Mustafa Zadəni nə vaxtı gözləyirdi efirdə.
Xəyyam Mustafazadə. Yəni o necə ki, misal üçün deyim də, Röya Ayxan gəlib burada otursa da hamı yazacaq deyə Röya xanımı sevirik. Misal üçün də Şəbnəm Tozlu gəlib otursa da Şəbnəm xanımın böyük fanatıyıq. Hamısı yazdı ki, o oğlan. Və mənə o təsir elədi. Yox, o tək oğlan yox, adını yazanlar da var. Yox, yox. Elə deyil. Yəni sən demək istəyirsən ki, adını bilməyib deyə yazırlar. Adı yox, elə bilirlər ki, bir gənc müğənnidir. Təzə çıxartmışıq efirə, cəmaata göstərir. Yəni bəlkə yox, də biz yox, efirdə yox idi, xəyyam oxuyurdu. Yox, elə demirlər. Yox, elə demirlər. Mahnıları yazırlar, o mori mori oxusun deyir. Bax. Nə olar ki, o mori mahnısını oxusun. Çoxusu da ondan tanıyır. Mən biz verilişdə olmuşduq, Cavidin verilişində Morin oxumuşdu. Onda elə, onsuz da bir dəqiqə, iki dəqiqə vaxtımız qalıb. Gəl sağ ollaşaq. Amma akapella yox. Hə, də akapella ifa ilə də. Oyla bitirək verilişimizi. Əziz tamaşaçılar, bugünlük verilişimiz bu qədər. Sabahları eyni vaxtda, eyni dəqiqədə yenə də efirdə olacaq. Xəyyam, sənə təşəkkür edirik. Və elə sonda istəyirik ki, vaxtdan çox getməsin ki, sənə o ifava biz vaxt ayıra bilək. Bayla akapella bir dənə səndən alaq mahnını. Море вернулось ковром чая, песни прибоя рассвет пробудил, сердце как друга море встречает, сердце как песня летит из груди. О, море, море, ведомый скалам, ты ненадолго одаришь прибой. Море, возьми меня дальние дали, парусы малым вместе с собой. С собой, возьми меня.